Aksafar rayon icra hakimiyyətinin başçısının sərəncamı ilə Biz Heydər Nəvəsi adlı müsabiqə keçirilib. Heydər Əliyev mərkəzində baş tutan müsabiqəyə Azərbaycan dövlət himninin səslənməsi ilə start verilib. Rayon icra hakimiyyətinin başçısı Nizamettin Quliyevin də qatıldığı növbəti müsabiqədə 3 mövzu, vətənpərvərlik, gigiyena və yaradıcı oyun üzrə rayonun 4 uşaq bağçası iştirak edib. Müsabiqədə qiymətləndirmə 9 nəfər müxtəlif peşə sahiblərindən ibarət müsiflər heyəti tərəfindən verilib. Uşaqların çıxışlarının qiymətləndirilməsində qərəzsizliyin aradan qaldırılması məqsədi ilə səhnəyə daxil olan uşaq bağçası və körpələr evinin adları müsiflər heyətinə təqdim edilməyib. Aksafar rayon icra hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı ilə keçirilən müsabiqənin əsas məqsədi isə bağçalarda təlim alan balaca fidanların yaradıcılıq imkanlarının dünya görüşlərinin artırılması istiqamətində görülən işləri qiymətləndirmək, sağlam rəqabəti və bunun fonunda uğurlu inkişafı təmin etməkdir. Məktəbə qədər təhsilin ilk pilləsi olmaqla uşaqların erkən yaş dövründən intellektual, fiziki və psixi inkişafını, sadə əmək vərdişlərdə yiyələnməsini, istedad və qabiliyyətinin üzə çıxarılmasını, sağlamlığının qorunmasını, estetik tərbiyəsini, təbiətə və insanlara həssas münasibətinin formalaşmasını təmin edir. Müsabiqədə Aksafa şəhər 1 və 3 saylı, Köçəskər kəndiki saylı, Tatlı kəndiki saylı körpələr evi uşaq bağçaları iştirak edib. Nümunəvi çıxış edən Aksafa şəhər 3 saylı körpələr evi uşaq bağçası finala vəsiqə qazanıb. Sonda xatirə şəkli çəkdirilib. Qeyd edək ki, Biz Heydər Nəvəsi adlı keçirilən müsabiqə 2020-ci il yanvar ayının sonuna dək davam edəcək. Elvin Qudratov, Kamran Əsçiparalı, Rüfət Tağıyev, Dünya TV.